Salam hörmətli izləyicilər, sabahınız xeyirli olsun. Mart ayının 27-sində Ordubad rayonunun Tivi kəndindən, bağımızdan da görüntülərimiz. Gecə səhərə qədər narın yağış yağıb. Demişdim axı bu yaz bir başqa yazdı. Mart ayı ərzində yağışsız qalmayıb torpaq. Hansı şeirin tərkibində var? Bu yaz başqa yazdı, yenə o bağ olaydı. Quşlar ötəydi dil-dil, hamısı ətrafımızda var. Bir dəniz yoxdur, bir də qumlu sahil. Yenə o bağ olaydı, yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızla fələkdən kam alaydıq, sizə qonşu olaydıq. Yenə o bağ olaydı, səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazaydım səhər axşam, arzuya bax sevgilim. Tellərindən incəmi, söylə ürəyincəmi? Yenə o bağ olaydı, yenə sizə gələydik, danışaydıq, güləydik. Ürkək baxışlarınla ruhumu dindirəydin, məni sevindirəydin. Gizli söhbət açaydın ruhun ehtiyacından, qardaşından, bacından çəkinərək çox zaman söhbəti dəyişəydin, mənimlə işəydin. Yenə də bir vuraydı qəlbimiz gizli-gizli, sən ey əsmər bənizli. Bu yaz bir başqa yazdı. Bu yaz daha da xoşdur, vay o qəlbə ki boşdur. Hər üfüqdə bir həvəs, hər bucaqda bir ümid. İnsanlar daha məsud, duyğular daha incə. Fikirlər daha dərin, rəhlər daha sərin. İnsanların vüqarı tələbi daha yüksək. Yolumuzdan daş kəsək, təmizlənmiş biraz da. Ellərin keyfi sazdır. Bu yaz bir başqa yazdı. Yenə o bağ olaydı, yenə o qumlu sahil, sular ötəydi dil-dil. Saçın kimi qıvrılan dalğalara dalaydın. Dalıb ilham alaydın. Əndamını həvəslə qucaqlarkən dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşaydı. Qısqanclıqlar doğaydı. Məni hirsim boğaydı, cumub alaydım səni dalğaların əlindən. Yapışaydım belindən. Xəyalımız üzəydi sevda dənizlərində, ləpələr üzərində. İlhamımın yelkəni zərrin saçın olaydı, sular xırçın olaydı. Bu nə gözəl şeirdir, bu nə gözəl mənzərə. Gəlin baxın Xəzərə, çıxalım buzovuna da kiçik qayalıqlara. Seyrə dalın bir ara, gecələr sayrışarkən ulduzlar. Lalə kimi, işıqlar jalə kimi. Çilənib dağlarkən ətrafa damla-damla, ən yaxın bir adamla. Nə gözəldir dinləmək suların nəğməsini, təbiətin səsini. Nə gözəldir dolaşmaq istəyay fəsilləri, bu sərin sahilləri. Nə gözəldir səhərlər bizim böyük ruhumuz, aşıb daşan duyğumuz. Şəklindəki sulara baxaraq ləzzət almaq, bu mavi şeirə dalmaq. Dalğalar kimi qalxmaq, dalğalar kimi enmək, bəzən hürküb çəkinmək. Hər dalğa bir kişniyən bəyaz yallı at kimi, bizim bu həyat kimi.
Yenə o bağ olaydı. Sevdalar ölkəsində, o söyüd kölgəsində, İnci qumlar üstündə yenə verib baş-başa, yayı vurardıq başa. Günlərimiz keçəydi qızğın fərəhlər kimi, dolu qədəhlər kimi yarpaqlar arasından uzadaraq əlini oxşayaraq terini. Gecələr daryaydı saçlarını ay gözəl. Sən gözəlsən, ay gözəl. Əllərində əllərim, gözlərində gözlərim. Asılaydı sözlərim könlünün qulağından bir qızıl tana kimi, günəş doğana kimi. Bu yaz dostlarım biraz bəxtəvər olacaqlar. Canciyər olacaqlar, biraz da uzaqlara açacaqlar yelkəni. Ruh yeni, həyat yeni. Çıxacaqlar göylər aşaraq dönə-dönə, buludların fövqünə. Uçacaqlar sabaha, uçacaqlar yarına, efir boşluqlarına. Vaxtilə bir kölgə tək hür yaşamaq istəyən bu insanoğlu bilsən, azadlıq ölkəsində daha şad olacaqdı, dünya dad olacaqdı. Yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz, biz də muradımızca fələkdən kam alaydıq, sizə qonşu olaydıq. Yenə o bağ olaydı, səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham, yazaydım səhər axşam. Arzuya bax, sevgilim, tellərindən incəmi, söylə, ürəyincəmi?